Əyləşin, əyləşin, yaxın əyləşin, dinləyin. Buraxılış imtahanlarının cavabları çıxdı. Ballar məlumdur. Çox müraciət var, çox soruşurlar. 50 bal, 80 bal, nə bilim neçə bal. Bu gün 40 neçə bal hətta deyənlər var. Sən 40 neçə balla kollec, hərbi kollecə qəbul olmaq istəyirsənsə, orada qovulacaqsan. Belə şeyə diqqətli olmaq lazımdır. Bir də seçim düzgün seçimdir. Amma biz filan qrupa vermişik, bal az gəldi, uşaq ortada qalmasın, hərbiyə verək də deyənlərin uşaqları orada necə oxuyacaq da? Belə şeylər var. Biraz da içdən bu sevgi gəlməlidir. Çünki bağça deyil, ciddi rejimdir və günün nizam qaydası var. Belə.